Niye kızınızı öz evinizden, yani böyle evden çıkarttınız? Utandım. Kızım hele görmesin. Baldızımın evine çıkarttım. Kızım dedim ama öz atam evine dedim yok. Seni görmesin dedim. Kim görecekti ki onu? Ne bileyim. Kasete bakanlar. Konum komşusu. Həm ürək, həm asma xəstəsiyəm. 4 dəfə apreçə düşmüşəm. Mənim asma dərmanımdır. Oğlumdur mənim. Və az qalıb gələcək canım mənim. Ananın ürəyi. Sağ salamat gəlsin. Boşuva dönərəm sənin.